Gün keçdikcə ordumuzun uğurları artır. Daim düşmən ordusu tərəfindən ateş altında saxlanılan bu ərazilər də artıq Azərbaycan hərbçilərinin nəzarəti altına keçib. Bura Goranboy rayonunun düşmənlə ön xəttə yerləşən kəndlərindən biridir. Hazırda Goranboy rayonunun cəbhə xəttinə ən yaxın olan kəndlərindən birindəyik. Gördüyünüz bu yaşayış evləri və bu ərazilər 10-15 gün əvvələ kimi düşmən ordusunun tam nəzarəti altında olub. Ancaq güclü ordumuz tərəfindən erməni postları darmadağın edildiyindən hazırda ordumuzun nəzarəti altındadır ərazilər. Kənd sakinlərinin sözlərinə görə ermənilər hər dəfə bu ərazilərə atəşə tutduğundan, xüsusilə də malqara otaran, eləcə də digər işlər görən sakinlərin həyatı üçün təhlükə yaranırdı. Artıq bu problem həllini tapıb. Bu ərazilər əvvəllər ermənilərin snayperinin, teşəkkəsinin ateşi altındaydı. Gedib gəlmək çətin idi. Yəni məhləmə heyvanımı aparanda atırdı. Ya bizə atırdı, evimizə atırdı. Amma indi hal-hazırda ordumuz sağ olsun, Ali Başkan mandanımız sağ olsun, elə bir vəziyyət yaranır ki, artıq biz sevinirik. Kənd sakinləri orduya güvəndiklərini, indi rahatlıqla öz işləri ilə məşğul olduqlarını bildiriblər. Mən sizi inandırım ki, Allaha and olsun bizim kənd camiatında heç bir qorxu hissi yoxdur. Heç kim öz elini, obasını qoyub heç bir yerə çıxmır. Ordumuza güvənib kəndimizdə otururlar. Siz gələndə gördünüz ki, yolda səpin gedir sahələrdə. Bütün traktorumuz səpin səpilə bu dəqiqə. Hazırda pay səpin gedir. Taxıllı bu, arpa burada səpin gedir. Hava kət camaat kətdədir. Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev bildirib ki, ermənilərin atəşə tutduğu bu kənddə dəymiş ziyanlar yerində araşdırılır. Bizim rayon üzrə 300-ə yaxın evlərə ziyanlar dəyib, mal heyvanlara ziyan vurublar, insanların təsərrüfatlarına, ferma təsərrüfatlarına ziyan vurublar. Hal-hazırda bütün bunlar hamı dəqiqləşdirilir, hesablanılır, ölçülür və hesab edir ki, Azərbaycan dövləti güclü dövlətdir və qısa bir zamanda erməni faşistlərinin bizim kənd adamlarına vurduğu, bizim Qəhrəman Goranboyluların təsərrüfatlarına vurduğu ziyanları dövlət öz hesabına təmin edəcək və insanlar öz firavan həyatını daha da yaxşı firavan həyatını davam edəcəklər. Hazırda kənddə həyat öz axarı ilə davam edir.